salamlayıram. Mən Gülyəm Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün öz səhifəmdə çox vitaminli, xeyirli, tərəvəzlərdən olan rus mətbəxindən çox ləzzətli bir yaşıl borş yeməyini hazırlayacağam. Bu ruslarda zeleny borş adlanır və mən bu borş üçün burada götürmüşəm 2 dəstə şəvil, səhv eləmirəmsə Azərbaycan dilində turşank deməkdir. Sonra bir də cəfəri və istədiyiniz göylərdən də istifadə edə bilərsiniz. Şüyüd və s. Mən bugün cəfərdən təkcə istifadə edəcəm. Sonra 2 ədəd soğutma yumurta, dəfnə yarpağı, zövqə görə duz, qara istiot. Əgər ət yoxdursa, ətin yerinə bulyon tökə bilərsiniz. Hansı ət istəyirsiniz, ondan da istifadə edə bilərsiniz. Toyuq və mal, qoyun əti, yəni zövqə görə. Sonra 2 baş orta böyüklüyündə soğan, 2 ədəd yer kökü və 5-6 ədəd orta böyüklüyündə olan kartof. İndi isə keçək borşumuzun hazırlanma qaydasına. Mən bugün ətdən nə üçün istifadə etmədim? Çünki ətlində belə yeməkləri, bu əgər yaşıl borş adlanırsa, ətsiz bişirirlər ki, oradakı olan göy-göyərtinin öz təbii tamı gəlsin, dadı gəlsin. Ona görə də mən yüngül yemək olduğu üçün ət qatmıram. Əgər siz ət qatsanız, bulyonunu, əti qaynadırsınız və ətləri götürürsünüz. Bulyonu isə yenidən qaynadırsınız. Bulyon qaynayana qədər kənarda kartoşkaları kvadrat şəklində doğrayarsınız. Mən bugün burada 9 stəkan, bu stəkandan 200 millidir su götürdüm. İndi paka su, hələlik su qaynayana kimi mən kənarda kartoşkaları doğrayacaq. Gördüyünüz kimi artıq su da qaynadı və ilk öncə kartoşkanı əlavə edirəm. Qoyuruq, biraz pişsin. Və kənarda isə soğanı xırda-xırda doğrayırıq və yer kökünü də tiorkanın iri gözündən keçirdirik. Biraz pörtlədib, sonra isə duru yağ əlavə edib, yaxşıca qızardırıq. Və kənarda qızartdığımız yer kökü ilə soğanı kartuşkanın üzərindən əlavə edirik. Asta xodda qaynadır. Ardınla da 5-6 ədəd dəfnə yarpağını əlavə edirik. Və sonra da kartofunu yoxlayırıq. Əgər yumuşalıbsa, deməli, şəvilləri tökə bilərik. Mən şəvili bu qaydada doğradım. Uzun-uzun, nazik-nazik. Yaxşı-yaxşı qarışdırıb. Və sonra isə zövqə görə qara istiot. Duz və bulyon əlavə edirik. Və bir qədər də şəvil pişdikdən sonra ardınca istədiyimiz, yəni doğradığımız göydən əlavə edirik. Bu cəfəridir. Bir az da cəfəri rəngini dəyişdikdən sonra sonuncu soğutma yumurtanı doğrayıb əlavə edəcəyim. Ondan sonra da qazın altını söndürə bilərik. Bir qədər də keçdi. İndi isə mən 2 ədəd soğutma yumurtanı sarısınla bir yerdə kvadrat şəklində doğradım və üzərinə əlavə edirəm. Dəqiqədə keçəndən sonra qazın altını söndürürük. Budur artıq bizim
yaşıl borşunuz da hazırdır. Bu qaydada oldu. Görünüşü belədir. Özü isə çox ləzzətlidir, çox dadlıdır. Məncə yoxlamalısınız. Düzü bu xörəyi, bu borşu adətən yaz aylarında hazırlayırlar. Göy-göyərtinin bol olan vaxtları. Amma qışda da hazırlamağın öz ləzzəti var, öz dadı var. Zövqə görə üzərinə mayonez və yaxud da simetan əlavə edib yiyə bilərsiniz. Bu qədər. Əgər videomu bəyəndinizsə, bu resepti bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, sağlıqla qalın. Hazırlayan hər kəsə nuş olsun. Yeni videolarımda görüşənə dək. Yaşıl borş üçün bizə lazım olacaq. Mən burada götürmüşəm 2 dəst şəvil. Şəvil səhv eləmirəmsə, Azərbaycan dilində turş şəng deməkdir. Turş şəng, turşkənd.